Ha nene, sen adın nedir, soyadın nedir, ata Benim adı nedir? adım, əsl adım Gül nənə. Gül nənə. Xanım deyirlər. Xanım deyirlər. Bəli. Soyadınız nedir? Ələkbərova Gül nənə, ha. İbrahim qızı. İbrahim qızı, hə. Anas? Səltənə. Xeyrənsə nənən? Bacısı. Bacısın, kızısınız. Hə. Allah sizə ömür versin, Allah sizə can sağlığı versin. Amin, amin. Allah köməkiniz olsun. İnşallah. Sağ ha, bu anaz ne danışardı keçmişdən? Ne danışardı? Ya, hanım hanım söhbət deyir. Gözəl sözlər deyər. Xeyrə sənə nədən danışardı heç? Yox. Heç danışmazdı. Heç danışmazdı onunla, yox. Hə. Nənə canı, yox. Faizlə danışar, gəl faizlə dəyərdi. Hə. Faizlə qalardı, qalardı orada. Bıraxmazdı ya, faiz bıraxmazdı. 3 gün qalardı, 100 balından gəl. Allah canınıza dəymir, canınız salamat eləsin. Başınızdan tursun, dırdağınıza bənd alsın. Allah səni dinlət. Həmişə dinləyim, imamlı eləsin bala sənə. Sağ ol, ay nənə, çox sağ ol. Hə. Allah ömür versin. Nə deyim day, başa düş. Hə, Allah cəmi ölənlərimizi rəhmət eləsin. Qalanların canını salamat eləsin. Amin. Qoy Fəyyazlıdan da ruhu şad olsun ki, onun əsabaları. Amin Allah. İnşallah. Sağ olasın, var olasın. Çalışırıq ki, gələk, yoxlayaq. Həmişə, Allah ömür versin. Həmişə ruhları, ölənlərimizin ruhları şad olsun. Sağ ol. Sağ ol, ay nənə, çox sağ ol. Sağ ol. Ha, gəlmişik Səltənə nənənin məzarını ziyarət eləməyə. Allah qəbul eləsin. Bismillahirrahmanirrahim. Allahumma yaqra'ul fatihəti ma'as-salavat. Allahumma salli ala Muhammed və ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Ar-rahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu və iyyaka nestaîn. İhtinas-sıratal-müstaqim. Sıratal-ladîne en'amte aleyhim. Gayril-mağdûbi aleyhim velad-dâllîn. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad allahu samad. Ləm yəlid və ləm yulad və ləm yəkun və hukufu bən ahad allahu məsələ ləm. Necə? Ha, bilirəm, ha, kirli qrafikasından yazıqlı. Taparıq, mən oxuyuram, mən rahat olma. Və burada qədim başdaşları var. Əski əlifba ilə yazılıb. Demək bu Səltənə nənə Xeyrənsə nənənin doğma bacısıdır. Hə, gedək bayaq qardaşın məzarını ziyarət elədik. İndi də bacısının məzarını inşallah Allahın izniylə ziyarət edirik. Allah rəhmət eləsin. Hə, demək Xeyrənsə nənənin bacısıdır. Demək Qasımova olub, sonra əri soyadı Ələkbərova Səltənə Zeyni qızı 1891 demək 8-ci 3-cü ay 1992. Allah rəhmət eləsin, Allah o dünyasını versin, məkanı cənnət olsun, yeri behişt olsun. Bismillahirrahmanirrahim. Səltənə nənənin özü ilə əmvatından gedir önünlərin ruhlarına yasın oxuyuram. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ياسين صلى الله عليه وآله وسلم والقرآن الحكيم إنك لمن المرسلين ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد الله رحمة إلسين سألتنا نني Demək Qızlağaz kəndinə ərə gəlsin, ruhları şad olsun. Allah rəhmət eləsin.